Biz verilmiş bərabərsizliyi həll edirik. Bərabərsizlik x həqiqət ədədləri verilmiş şərti ödədiyi halda doğrudur. Şərt belədir. 10 vurulsun x ədədinin məsafəsi ədəd oxunda 4 ədədindən 8 vahid az olarsa, bu ədədlər bu şərti ödəyir. Bu şərti ikili bərabərsizlik şəklində yazmaq olar. Bərabərsizliyin həlli mənfi 2 bölünsün 5-dən 6 bölünsün 5-ə kimi açıq intervalda. Biz bu bərabərsizliyi qrafiki metoddan istifadə etməklə həll edirik. Əvvəlcə, biz bərabərsizliyi bu şəklə salırıq. Gəlin, iki funksiyanın qrafiklərini çəkək və x həqiqət ədədlərini tapaq. Belə ki, x həqiqət ədədləri üçün y1 funksiyasının qrafiki y2 funksiyasının qrafikindən aşağıda yerləşir. Biz iki qrafikin kəsişmələrini P və Q şəklində ifadə edirik. Daha sonra müvafiq bərabərliyi həll etməklə biz hesablayırıq ki, P nöqtəsinin x koordinatı mənfi 17 ədədidir. Digər bərabərliyi həll etməklə biz Q nöqtəsinin x koordinatını əldə edirik. 3 ədədi. Ona görə də bərabərsizliyin həlli mənfi 17-dən 3-ə kimi olan intervaldır. Gəlin, verilmiş bərabərsizliyi həll edək. Mütləq qiymətin tərifinə əsasən, biz 4 halı nəzərdən keçirməliyik. Birinci hal. İki bərabərsizliyi həll etdikdən sonra biz bu şərti alırıq. Bu halda bərabərsizlik belə şəkil alır. Biz ziddiyyət əldə edirik. İkinci hal. İki bərabərsizliyi həll etdikdən sonra biz ziddiyyət əldə edirik. Çünki hər iki bərabərsizliyi təmin edən heç bir ədəd yoxdur. Üçüncü hal. İki bərabərsizliyi həll etdikdən sonra biz bu şərti alırıq. Bu halda bərabərsizlik aşağıdakı şəkil alır. Bu bərabərsizliyin həlləri mənfi 1-dən kiçik olan ədədlərdir. Bu şərti nəzərə alaraq biz bu həlli əldə edirik. Dördüncü hal. İki bərabərsizliyi həll etdikdən sonra biz bu şərti əldə edirik. Bu halda bərabərsizlik belə bir şəkil alır. Bu bərabərsizlik hər bir həqiqi ədəd üçün doğrudur. Deməli, həllər mənfi 7 ədədindən kiçik olan ədədlərdir. Xülasə etsək, son həll mənfi sonsuzluqdan mənfi 1-ə kimi olan açıq intervaldır.